etmiş olduğu kimi Səudiyyə Ərəbistanı Krallığı qurban əti istifadəsi layihəsi çərçivəsində Biləsuvar rayonunda məskunlaşan məcburi köçkünlərə 37 ton 312 kilogram qurban əti göndərib. İslam İnkişaf Bankı xətti ilə çatdırılan yardım dünən Biləsuvarda məskunlaşan Cəbrayıldan olan məcburi köçkünlərə paylanıb. Öncə Biləsuvarda yerləşən Cəbrayıl icra hakimiyyətində qonaqları qarşılama mərasimi olub. Görüşdə çıxış edən Səudiyyə Ərəbistanının Azərbaycandakı Fövqəladə və səlahiyyətli səfri Müsaid bin İbrahim Əl-Sulami dedi ki, bu layihə krallığın dünyanın hər yerində az təminatlı və ehtiyacı olan insanlara qardaşlıq yardımı çərçivəsində həyata keçirilir. Belə ki, krallıq ən böyük donor ölkə və beynəlxalq inkişafın əsas tərəfdaşı hesab edilir. Səudiyyə Ərəbistanının son 30 ildə ayırdığı yardım, kredit və dotasiyaların həcmi 100 milyard dollara çatıb. Bütün bunlar əsas da İslam dünyasında geniş miqyaslı inkişaf və yoxsulluğa qarşı mübarizə uğrunda krallığın göstərdiyi səylərdir. Yəni, hədə məşğullar, alhamdülillah, istifid minuh, əddət dövr İsləmiyyə və əddət onas müşrubun İsləmiyyə, səvaən min xubara, əv min milləciyyə. Bu proyektdən bir çox müsəlman ölkələri faydalanır. Onların içərisində o təqdim olunan əhali istər az təminatlı olsun, istər də qaçqınlar. Bu, yəni, proyekt 20 il bundan əvvəl start götürmüşdür. 20 ildən bəri yəni, davam edir. Burada əsas o rol oynamışdır ki, həc zamanı qurban kəsirlər, həcilər gəlib. Həmin o qurban ətləri çox vaxt, yəni o qədər də yəni faydalı istifadə olunmurdu və çox vaxt qalırdı. Bizim ölkəmiz belə qərara gəldi ki, həmin yəni ətdən səmərəli istifadə etmək üçün onları 8 qurbancaqda deməli kəsimləri sanitar qaydalarına uyğun olaraq kəsilməsi təşkil olunsun. Onlardan 7-si qoyunlar üçündür. Biri isə dəvə və mal heyvanları üçün idi. Və hər il bu mövsümdən sonra Səudiyyə Ərəbistanda olan müsəlman ölkələrinin səfirləri dəvət olunur və onlardan öz ölkələrinin ehtiyacı miqdarında yəni nə qədər ehtiyacı var o yəni soruşulur. Və ona münasib də hər ölkəyə bu qurban ətindən pay ayrılır. Və bundan sonra biz bu proyekti daha da inkişaf etdirdik və orada alınan o ətlərin necə istifadəsini, sanitar qaydalarına uyğun necə kəsilməsi və istifadəsi, onların saxlanılmasının təşkilini həyata keçirdik. Həmçinin yerdə qalan bəzi yəni, yiyilməyən ətin hissələrini isə yəni tibbi ondan sonra farmasevtik tələblər üçün ondan istifadənin elə bil həyata keçirilməsinə başladıq. Bir daha sizə təşəkkür edirik ki, bizi bu cür istiqarşıladınız. Səfir Müsaid bin İbrahim Əl-Sülami Azərbaycanla əlaqələrdən, Səudiyyə Ərəbistanının Qarabağ münaqişəsindəki prinsipial mövqeyindən danışaraq bildirdi ki, Azərbaycan torpaqları işğaldan azad olunmayınca ölkəsinin Ermənistanla münasibət qurması bir mənalı olaraq mümkün deyil. Səudiyyə Ərəbistanı Azərbaycana Dağlıq Qarabağ məsələsində də qəti yardım göstərmişdir. Cəbrayıl rayonunun icra başçısı Kəmal Həsənov çıxışında qardaş ölkəyə göstərdiyi yardıma diqqətə görə təşəkkürünü bildirdi. Səudiyyə Ərəbistanın bugünkü bu yardımı belə götürək, bu diqqəti oradan da insanlara çox verir, köylər bir təsir edir və onlar özlərinin o lazımlarından, özlərinin gələcəyinə bir daha inamlarını artırır. Sizə qısa məlumat vermək istəyirəm bizim rayon haqqında. Cəbrayıl rayonu işğala kimi Qarabağın cənubunda yerləşirdi. Həmin əhali ölkənin 52 şəhər və rayonunda məskunlaşmışdır.
ən böyük məskunlaşma sahəsi indi hazırda yerləşdiyimiz ərazidir. Bu ərazidə dövlət tərəfindən 11 qəsəbə tikilmişdir. Hər qəsəbədə təxminən 400-500 ev olmaqla hazırda burada 19 min əhali məskunlaşmışdır və yaşayır. Eyni zamanda dedi ki, onlar tezliklə torpaqlarının işğaldan azad olunacağına, Cəbrailə qayıdacaqlarına əmindilər. Təbii ki, onlar özlərin burada müvəqqəti hiss edirlər. Ən böyük arzuları öz torpaqlarına qayıtmaqdır, öz evlərinə qayıtmaqdır. Öz həyatlarını orada yəni ki, daha uğurundan daha belə bir möhkəmliklə qurmaq arzusundadır. Sonra Səudiyyə Ərəbistanından göndərilən qurban payları Cəbraildan olan məcburi köçkünlərə paylandı. Səfir Müsait bin İbrahim Əl-Sulami kütləvi informasiya vasitələrinə açıqlama verdi və sualları cavablandırdı. Bismillahirrahmanirrahim. Əvvəlin, kəmə təlimun, əlaqat beynə Məmlükə Ərabiyyə Səudiyyə Cümhuriyyət Azərbaycan əlaqat mütəməyyizə. المملكة العربية السعودية طبعا دائما ما تساعد وتساند إخوانها المسلمين والدول الإسلامية في جميع أنحاء العالم طبعا. Səudiyyə Ərəbistanla Azərbaycan arasındakı əlaqələr hamımıza məlum olduğu kimi çox yüksək səviyyədədir və həmçinin də bilirsiniz ki, Səudiyyə Ərəbistanı həmişə dünyanın bütün müsəlman ölkələrindəki qardaşlarına kömək əlini həmişə uzatmışdır. هذا المشروع اليوم أو هذا اللحوم التي ستوزع إن شاء الله على المهجرين هي تأتي ضمن مشروع المملكة العربية السعودية للإفادة من اللحوم الهدي والأضاحي. Və bugünkü həyata keçirilən proyekt çərçivəsində Səudiyyə Ərəbistanından həyata keçirdiyi qurban ətindən istifadəçi proyekti qaçqın və məcburi köçkünlərə yardım göstərməyi qarşısına məqsəd qoyur. Və hədənin proqramı təbən o sənəviyyən. وهناك حصة لجمهورية أذربيجان. هر إل بو بروجكت تجتيلير و بو إللري دا أذربيجانا أيرلان ياردملار جالب أرتك ساتبتا. والمملكة دائما يعني هو في الحصة الأذربيجان وفي أيضا توزع على بقية الدول الإسلامية وبعض الفقراء من الدول الإسلامية. Və bundan əlavə Azərbaycandakı qaçqın və məcburi köçkünlərdən də əlavə bütün başqa dünyanın başqa müsəlman ölkələrində də ehtiyacı olan və yəni az təminatlı kasıb ailələrə bu cür yardımlar olunur. Cəbrail İcra Hakimiyyətinin müavini Fəridə İbayeva da göstərdikləri diqqət və qayğıya görə Dost Səudiyyə Ərəbistanı Krallığına təşəkkür etdi. Artıq bir neçə ildir ki, Səudiyyə Ərəbistanı bizim Cəbrailə məcburi köçkünləri yaddan çıxartmır. Onlara mənəvi dəstək olmaq məqsədi ilə hər il Məkkədə kəsilən qurban payından buna görə bu ənənəni bu ildə davam etdirdiyinə görə, bizim məcburi köçkünləri unutmadığına görə mən Səudiyyə Ərəbistanının Bakıdakı səfirliyinə öz dərin minnətdarlığımı bildirirəm. Mən arzu edirəm ki, biz bu tezliklə biz müsəlman qardaşlarımızı öz doğma Cəbrailimizlə qarşılayaq. Mən buna inanıram. Nə qədər çətin olsa da bizim üçün, biz öz torpaqlarımızı azad olmağı istəyirik. O gün olsun ki, azad olsun öz torpaqlarımız. Xarici dövlətlərdən bizə kömək eləyib, bizim üçün yardım gətiribsə, onlara minnətdarımızı bildirib Qaşqınlar, Cəbrayıl rayonunun Qaşqınlarının adından deyirəm.